Ve aleyküm selam ve rahmetullahi ve berekatuhu. Zahidlik nedir ve kimlere zahit denilir diye bir soru sual verilmiştir. Sorunun cevabına geldik de Elhamdülillahi vahde ve salatu vesselam ala men la nebiyye ba'de amma ba'd. Değerli Müslümanlar, zahidlik dinimizde ən mükəmməl bir dərəcədir. Yəni bir insan Allahın istədiyi zahid şəxs oldusa, o şəxs xoşbəxt oldu, o şəxs Allahın dostudur. Xoş onun halına. Yəni zahid insanlar içərisində kim zahid olub bilmək istəyiriksə Onun ən gözəl nümunələri Allahın nəbiləri və rəsuluardır. Heç bir şək şübhə yoxdur ki, onların hər biri zahid olublar. Ümumiyyətə təfərruatına gəldikdə, əvvələn zahidlik nədir? Zuhd sözü ərəb dilindən bir şeyin bir şeyi azaltmaq və yol hətta tərk etmək mənasını verir. Azaltmaq, tərk etmək bu mənaları verir lüğəti mənası. İstihahi mənayə gəldikdə, yəni şəriətdə zahid kimə deyilir? Ümumiyyətlə zühd nədir? Yəni dünyada bəzi məsələləri tərk etmək, bəzi işlərdən uzaq durmağa deyilir. Bunu ən gözəl tərif edən İmam Əhməd bin Həmbəl. Nəzər də gözəl şəkildə buna açıqlama vermişdir. O demişdir: Zahidlik 3-dür. Yəni insan 3 halı özündə toplasa zahiddir. Haramı tərk etmək ki, bunu Hər avam da edə bilər haramı tərk etmək. Nə haramdırsə ondan uzaq durur. Qətiyyən onu özünə yaxın buraxmır. Bir növü haramı edirsə ondan zahid söhbətini etməyə dəyməz. O zahid deyil. Bir növ haram onda vardırsa. Deməli tam bütün haramları tərk etmək. Halaların halaların Çoxundan istifadə etməmək, daha doğrusu bu şəkildə deyək. Halal olan bir şeyi də çox istifadə etməmək. Məsələn, xörək yemək, su içmək halaldır. Amma həyatını yeyib içməklə keçirtmək deyil bu. Yəni yemək yeyir ki, yaşayım. Ayağ üstə qala bilim. İbadət edə bilim. Ailəmin təminatını ödəyə bilim. Yəni halal olandan bu şəkildə istifadə edir. Geyim halaldır. Amma bu o demək deyil ki, sənin dolabın dolu olmalıdır geyimlərlə və deyilsən ki, halaldır. Nə qədər istəsəm ala bilərəm. Orası belədir. İstədiyin qədər ala bilərsən. Zahid değilsən. Zahid değilsən. Zahid geyimin, yeməyin, içməyin, həyat tərzinin halalından istifadə edir amma ölçüsündə çox deyil. 2 İki, ikinci sifəti bu idi, üçüncü sifəti də səni Allah ilə, Allahdan ayıracaq işləri tərk etmək. Yəni səni Allah ilə məşğul olacağın işlərdən uzaqlaşdıran işləri tərk etmək. Yəni Allah ilə çox məşğul olmaq. Bu 3 sifət kimdəvardırsa o zahiddir. Yəni haramdan bir mənalı şəkildə uzaqdır. Halal olanları da az az istifadə edir və Allah ilə məşğul çox olur. Onu Allahdan uzaqlaşdıracaq işlərdən uzaqlaşır. Baxın dəyərli müsəlmanlar, əslində bu həyat o qədər də asan deyil. Haramı tərk etmək borcumuzdur, bu məlumdur buna şəhc yoxdur. Bax amma insanlar halaldır deyə halal işləri bəzən o qədər edir ki, onun zahidlikdən əlaməti qalmır. Məsələn, halalı o qədər yeyib ki, o çökəlib. Bu zahidlik əlaməti deyil. Yəni bu o demək deyil, bir insan kökdürsə zahid deyil. Yeməkdən kökdürsə, var təbi Yəni özün görüntüsü budur. Ola bilər insandır, bədəni o şəkildədir, cüssəlidir, böyük bədəni vardır. O fərqlidir. Amma həyatı yeməklə keçirsə və bu homanım, halalımdır deyir, malının zəkatını verir, sədaqətini verir və yenə də yeyir, içir özü üçün. Çox yeyəndir. Hə bu zahidliyin əlaməti deyil. Nə olsun, haqqındır gərək e, sərhəddi qoruyasan. Əgər zahid olmaq istəyirsənsə, bax bura da söhbət zahidlikdən gedir. Zahid birisindən gedir. Və bir də e, Allah ilə məşğul olan işləri tərk et, və e, Allahdan səni uzaqlaşdıran işləri tərk etmək. Məsələn, yəni e, ev tikmək halaldır amma bu odur məcəldir ki, sən zamanını bu ancaq bunlara həsr edəsən. Malının zəkatını verməsən, halal haqqındır, halal pulundur, çox məşğuldur bununla. Məsələn evi tikib və evin bərbəzəyi ilə o qədər məşğuldur ki, incəlikləri ilə və onun təfərrüatları ilə, məsələn gedir e, saatlarını, zamanını sərf edir, onun da xışlarına, nələrinə, nələrinə Və yoxdur ki, digər əyləncələr. Məsələn, oyunlarla vaxtını keçirir. Soruşur, domino, dama oyunları halaldır mı? Cavabı bəli, halaldır. Zər yoxdursa halaldır oyun oynamaq. Və saatlarla vaxtını orada keçirir. Bu zahidliyin əlaməti deyil. Namaz oldu gedir namazına qədər. Zaten namazını qılmasa dindən çıxacaq. Namazını qılır. Zəkatını verir. Həcmə rasimində həccini edir. Amma zahid ola bilmir. Zahid nədir? Bax, bunları tərk etmək lazımdır. Əgər zahid olmaq fikrim varsa, bu zamanları Allah ilə məşğul olmaq lazımdır. Sən Allah ilə məşğul olmağa başladınsa, zikrə başladınsa, məsələn, zahid olmaq istəyirsənsə, gözəl bir guşəyə çəkil, ailəvin təminatını ödə və gözəl bir guşəyə çəkilir. Saatlerle orada Allah'ı zikret, namaz vaktlerinde namaza kalk ve sonra Allah bahresinde düşün. Allah'ın kabağına nece çıkıp hesap vereceksin? onlar bahresinde düşünmek. Ne güzeldir bu. Bak bu zahidliğin alametidir. Allah'ın Resulü sallallahu aleyhi ve sellem necede güzel bunu bildirmiştir. O demiştir. İzhed fid e, iz, iz fi duniye yuhibbukallah. Və izhed fima fi eydin nas yuhibukannas. Dünyanı burax. O zaman Allah səni sevəcək. İnsanların əlində olanı burax. Gözünü onlara dikmə. O zaman insanlar səni sevəcək. Bu əsl zahidlikdir. Əsl zahidlik. Dünyanı buraxıb Bıraxdınsa dünyanı Allah səni sevəcək. Amma dünyanın ardınca düşdün, çox məşğul oldun, artıq Allah sevgisi uzaqlaşacaq. Və bir də insanların əlində olanla işin olmasın. Bunun nə qədər varlı dövləti var. Haradan qazanıb bunu? Necə oldu ki bunda oldu, başkasında olmadı? Burax bunları. Məşğul olma bunlarla. Yoxsa səni insanlar sevməyəcək. Deməli, Allahın və insanların sevgisini istəyirsənsə, dünyanı və insanların əlindəkini tərk etməlisən. Dəyərlı müsəlmanlar, sufilər bu zahidliyi əsla düz başa düşməyiblər. Əsla heç kəs belə düşünməsincə, əsl zahidlər sufilərdir. Xeyr, onlar azıblar, onlar azğındırlar. Zahidlik o demək deildir, yoxsul olmalısan. Xeyr, bu o demək deyil. Biz burada daha çox məşğuliyyətlə danışdıq. Zahidlik əslində qəlibdir, qəlibdə olur. Baxın, biz sözümüzün əvvəlində dedik ki, zahidliyin ən gözəl nümunələri nəbilər var, rəsullardır. Bəs Davud alayhissalam, Süleyman alayhissalam, Yusuf alayhissalam bunlar yaxşı həyat tərzi sürüblər. Zəngin yaşayıblar başında onlarca zahid olmayıllar mı? Əksinə onlar zahid idilər. Niyə? Dünya onların qəlbinə əsla almamışdı. Onların qəlbi dünya ilə döyünmürdü. Onların qəlbi Allah ilə döyünürdü. Dünyada zinətləri var idi, bütün gözəllikləri var idi. Bir əsir namazını keçişdirmişdi dünya gözəlliklərinə görə Patlara görə Süleyman alayhissalam bütün qiymətli dünyanın qiymətinə bədəl olacaq atlarının başını kəsdirir və ətlərini paylayır yoxsullara. Deyir ki, bax bu məni dünyadan məşğul etdi. Allahdan Allah ilə məşğul etdi. Allah ilə məşgul olmaqdan uzaqlaşdırdı. Bax belə dəyərli müsəlmanlar. Yəni zahid olmaq istəyirsənsə dünyanı qəlbinə yerləşdirmə. Dünyanı obucunda saxla. Yəni Allah sənə dünyadan verdisə, ye, iç, yedizdir. Allah qorusun. Başına müsibət gəldi, o əlindən çıxdı, İbn Teymiyə demişkən. Qalbimi sıxma. Niyə var dövlətim getdi? Niyə bu hadisə oldu? Niyə bu qədər zərər çəkdim? Qətiyən Burax başını, getdi, əlini qaldırdı. Elhamdülillah. Əl Allahum sənə həmd olsun. Həm də olsun ki, dinim getməyib. Həm də olsun ki, namazlarımı vaxtı vaxtında qılıram. Sənin zikirlərini edirəm. Həm də olsun ki, qəlbim sənin sevginlə döyünür. Bax, o zaman sən zahid sən. Çünki mardövlətin itməsi səni hərarətləndirmir, səni dəhşətə salmır düşünürsən elhamdullah. Allah vermişdi, Allah aldı. Və yaxud da ki var dövlət gəldikdə səni məşğul etməsin. Var dövlət gəldikdə səni məşğul etməsin. Ehtiyatlı ol. O səni məşğul etsə, sən bilginən ki Allah elə sevgini itirəcəksən. Və o zaman var dövlət gələndə səni məşgul etmirsə, gedəndə səni həyecanlandırmırsa bilkisən, zahidssən. Bu çox gözəl əlamətdir. Allahın Resulü sallallahu alayhi və sallam buyurmuşdur. Kun fi dunya ka'annaka garibun aw abirus sabil. Dünyada qəriblər kimi ol və yaxud da ki, gəlib keçən yolçular kimi. Qəriblər kimi ol nə deməkdir? Əslində dünyada elə darıx. Darıx. Dünya sənini sənə aparmasın. Darıx. Darıx hara üçün bilirsənmi? Sən bir gün Allahı görəcəksən. Sən düşünürsənmi? Səni Allahı görmək gözləyir cənnətdə. Sən əgər biz əgər bilsək ki, bizi sabahları ən çox sevdiyimiz ən çox illərlə sevgisini həsrət ilə göz, gözlədiyimiz birisi ilə sabah görüşəcəyik. Biz bu gün necə yaşayarıq? Tam sabahın xəyalları ilə. Necə edəcəyəm? Onunla görüşəndə ona birinci nə deyəcəyəm? Nə geynəcəyəm? Sabahları nə etməliyəm? Bu gün işlərimi necə qaydasına qoymalıyım ki, sabahki sevgilimlə görüşəndə mənə heç bir maneə olmasın. Bəli. Necə dünyada ona bu şəkildə hazırlaşırsansa, sən bilginən ki, ömür boyu ibadət etdiyin, ona rəb dediyin, heç zaman toxuna bilmədiyin və daim onun sevgisi ilə yaşadığın bir sevdiyinlə görüşəcəksən. Həmin günü sevinci ilə yaşamaq lazımdır. Yoxsa dünya və onun içindəkilərin sevgisi o sevgiyə kölgə salar. Və ona görə də Allahın Resulü sallallahu alayhi və sallam: "Kun fi dunyaya kənnəka gharibun." Dünyada qəriblər kimi yaşa. Sabah sevincimə qovuşacağam." deyə bunu kimi qərib yaşa. Və ya o qədər ki, gəlib keçən yolçular kimi. Yolçular necə gəlir, keçir? Yəni səfərdədir, karvandandan gəlir, gözvün qabağından keçir və gedir bu şəhərdə qonaqdır. Düşəndə də düşünür ki, burada təmizliyimi edəcəyəm, namazımı qılıb çörəyimi yeyəcəyəm, amma vətəninə gedir, vətəninə. Bax, biz də vətənimizə gedirik kimi həyat yaşamalıyıq. Bu zahidin həyatıdır. Kim istəsə bunu tərk edə bilər. Bunu tərk etsə İslamdan çıxmır. Zahidlikdən çıxır. Zahid değilsən. Və ona görə də səni Allah ilə məşğul olacaq işlərdən mane olan işləri tərk et. Və halal olan hər şeyi halaldır deyə çox istifadə etmə. Ondan az istifadə et. Haram olan şeylərdən tam mənası ilə uzaqlaş. O zaman sən zahidssən. Allah Sübhana Taala bütün müsəlmanları zahid həyatını yaşamaq sevincini nəsib etsin. والعلم عند الله تعالى واخر دعوانا ان الحمد لله رب العالمين والسلام عليكم ورحمه الله وبركاته